Çingiz və Cavid Məmmədovlar. Uzun illər vətən həsrəti ilə yaşayan ailədə dünyaya göz açmışdı bu qardaşlar. Vətən sevgisi onların da canına, qanına hopmuşdu. Vətənə, torpağa məhəbbət onları döyüş meydanına qədər apardı. İkisi də vətəni düşmən tapdağından xilas etmək arzusu ilə böyüdü. Nəhayət, vaxt vədə yetişdi. Torpaqlarımızın azadlığı uğrunda döyüşə atıldılar. Şərəfli amalla yaşayıb canlarından keçdilər. Ölməzliyi qazanan qardaşlar. Qardaşların həyat və döyüş yolu indi kitaba salınıb. Gələcək nəsillər də bu şücayətli oğulları tanısınlar deyə. Artıq 6 ilə yaxındır biz iki redaksiya olaraq Bakı Xəbər və Respublika Xatirə Kitab Redaksiyası belə layihənin üzərində işləyirik və indiyə qədər bir neçə bu cür kitab ərsiyə gəlib, təqdimatları keçirilib. Bakı Xəbər qəzetinin səhifələrində il boyu çap olunmuş məqalələrin toplanması nəticəsində belə bir sənədli povest yazıldı. Çingiz və Cavid Məmmədovların həyat və döyüş yolundan bəhs edən, yaxınlarının xatirələrinin yer aldığı kitabın təqdimat mərasimində nəşrin gənc nəsillər üçün daşıdığı əhəmiyyətdən danışıldı. Axı böyüməkdə olan nəsillər qəhrəmanlığı, igidliyi onlardan öyrənirlər. Kitabda 44 günlük müharibədə cəbhəni ilk yaran iki qardaş, bir ailənin iki övladı olan Cavid və Çingiz haqqındadır. Qəhrəmanlıqla döyüşdə olanlar bilirlər ki, ümumiyyətlə, ən çətin məsələ cəbhəni yaranlardır. Kitabda əsasən iki gizirin həyat yolundan bəhs eləyir kitab. Orada onların döyüş yoldaşları, zabit yoldaşlarının fikirləri, müəllimlərinin, qohumlarının, ən çox valideynlərin, anasının və atasının fikirləri əksini tapıb. Cavid və Çingiz Məmmədov qardaşları qısa ömürlərinə böyük qəhrəmanlıq sığdırdılar. Öz cəsarətləri, qorxmazlıqları ilə sözün həqiqi mənasında tarix yazdılar. İndi hər kəs o tarixi Şəhid Qardaşlar kitabından oxuyacaq. Fəridə İsmayılova, Nicat Kazımov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.